Salam dostlar, hər vaxt xeyir olsun. Demək, bugün yenə də Azərbaycan vətəndaşı olaraq bizi narahat edən bir çox məsələlərə toxunmaq istəyirəm, onların haqqında danışmaq istəyirəm. İlk öncə İlham Əliyevin Qarabağda oynadığı oyunlarda rusların cızıqla getməyə, Putinin icazə verdiyi sərhədləri keçməməyinə toxunuram. İlham Əliyevə bir çox suallarım olacaq. Onlardan da biridir ki, İlham Əliyev, necə olur ki, ruslara, ermənilərə Qarabağda kilsə tikməyə icazə verirsən, amma Türkiyə dövlətinə, Türkiyədəki qardaşlarımızın Azərbaycanda Hüceyr Acıbəyov adına, Şuşada Hüceyr Acıbəyov adına məktəb tikməyə icazə vermirsən? Putin sənə icazə vermədi, yoxsa sənə atqatlar sərf eləmir? Suallara cavab ver. Necə olur ki, Qarabağda ruslar öz başınalıqlar edir? Bəs deyirdin ki, Paşinyan kapitulyasiya imzaladı. Kapitulyasiyanı sən imzaladın, yoxsa Paşinyan imzaladı? Əgər Paşinyan kapitulyasiya imzalamışdısa, necə oldu ondan tam surətdə imtina elədi və müharibənin bitmədiyini, davam eləyəcəyini deyir və ərazilərimizə keçib bomba başladırlar, mina bastırırlar, dinc əhalimiz, jurnalistlərimiz qətlə getirirlər. Necə olur bu? Niyə sən buna səssiz qalırsan? Necə olur ki, erməni devirsantını tutan əgid əskərlərimiz o boyda əziyyət çəkib, onu sağ-salamat tutub ki, sirrləri öyrənsin. Sən isə onu 8 saat sonra qorxundan buraxdın. Nəyə görə? Niyə görə sən o devirsantı buraxdın? Axı, onlar sübut olunmuşdu ki, onlar mina bastırırlar və Azərbaycan mülkü əhalisi, əskəri, zabiti o minalarda həyatlarını itirirlər, şəhid olurlar. Necə olur bu? Açıqlama verə bilərsən mə buna sən? Azərbaycan özündə olan haqsızlıqlar, Tovuz rayonunda Qəribov Yaşarın vəhşicəsinə qətlə getirilməsi, bu barədə Daxili İşlər Naziri niyə açıqlama vermir? Adam hər hansı bir günah sahibi oldu, olmadı, fərq eləməz. Onu bu dərəcədə döyüb öldürməyə nə ehtiyac var ki? Nə günahın sahibi idi ki, onu bu cür də vəhşicəsinə əzablar verilərək qabırğası sındırılıb, nə bilim, insanlığa sığmayan vəhşicəsinə bir əməllərlə öldürülüb o. Nəyə görə? Kim ixtiyar verib ki, bir vətəndaşı bu dövrədə işgəncə verilsin? Tovuz hadisələrində olan 1767 əskərimiz, zabitimiz, vətənpərvər insanlarımız məhkəmələrə çəkildi, 11 nəfər qətlə getirildi və sonradan 5 nəfərə bəraət verildi. Hələ bəraət veriləsə çox insanlarımız var. Bunların cavabını kim verəcək? Xalq olaraq biz tələb eləməliyik bunlardan. İlham Əliyevdən bunu tələb eləməliyik. Xeyr, İlham Əliyevə kim ixtiyar verib ki, Azərbaycan vətəndaşlarını bu qədər işgəncələrə məruz qoysun, işgəncələr altında öldürsün? Nəyə görə? Çünki vətənlərini çox istəyirlər. Çünki vətənlərinin bütövlüyü uğrunda silah götürüb ermənilərə güllə atırdılar, ermənləri vətənimizdən qovurdular. Və çox yazılar olsun ki, millət olaraq bunları tələb eləmirik. 5-6 nəfər tələb eləyən varsa da, haqqını, ədalətini tələb eləyən varsa da, onlar da şərlənərək həbs olunurlar. Xaricdəkilərə, blogerlərə, xaricdəki siyasi aktiv insanlara təzyiqlər olunur. Azərbaycanda həbs olunan Əfqan Sadıqov bir ildən yuxarıda azlıq aksiyasına keçirdir. Ona qarşı olan haqsız iddiama görə nədir-nədir, Sumqayıtın icra hakimi onun villalarını çəkmişdi, onun oğurluq pullarını ifşa edirdi. Onun oğurluq pullarını ifşa edirdi. Ondan ötürü sifarişlə həbs olundu və bugünə qədər də o haqsız həbs davam edir və ilə yaxındır ki, o adam azlıq edir, ölüm əyağındadır. Yenə də buna bir haqlı, ədalətli baxış yoxdur. Çünki Azərbaycan məhkəmələri, Azərbaycan prokurorluğu hamısı İlham Əliyevin sifarişi ilə işləyir. Əgər İlham Əliyevin icazəsi varsa, bu adama bəraət verilsin. Əgər yoxdursa, demək, bu adam haqq-ədalət tərəfdarı olduğuna, haqq-ədalət tələb edildiyinə görə həbslərdə çürüməlidir. Valla billah, bəlkə də Azərbaycanda yaşayanlar bunu bir o qədər də hiss eləməz, ancaq biz xaricdə yaşayanlar bunu daha çox istəyirik. Dövlətimiz vətəndaşlarımızı
dəstəkləmədiyinə görə, onların hüquqlarını tələb etmədiyinə görə gülünc vəziyyətdə qalırıq. Rusiyanın Novosibirsk şəhərində polis tərəfindən qətlə yetirilən Vəkil Abdullayev niyə Azərbaycan hakimiyyəti bunun qətlində günahkar olan polisin həbsini istəmir, araşdırmağını istəmir, tələb eləmir. Onu həbsi, qətildən 2 gün sonra, 2 gün əvvəl də həmin videonu paylaşmışdım mən. Novosibirskdə olan azərbaycanlılar Vəkil Abdullayevin qətlində azad qətli etdiyinə görə, azad olunan polisin cinayət məsuliyyətini cəlb etməyə görə etiraz aksiyasında başqa bir azərbaycanlı vətəndaşımızı güllələdi polis. Video paylaşmışam, baxa bilərsiniz orada. Axı, niyə Azərbaycan hakimiyyəti bu bizi bu qədər ucuz tutur? Necə olur ki, bir dənə erməni devrisandını tutandan sonra 8 saat sonra məcbur edib onu bəlkə də cibinə puldan yaddan qoyub ki, başa dönüm, qadı olum, dillənmə, çıx ged. Devrisandı buraxır, gedir. Və ancaq bizim azərbaycanlılar orada polis tərəfindən videoya görüntülər altında güllələnir və bundan ötürü Azərbaycan hakimiyyəti Rusiyadan açıqlama tələb eləmir. Çünki qorxur. Çünki Putinin qucağında oturub İlham Əliyev. İlham Əliyev konkret oturub Putinin qucağında. İlham Əliyev, sən Putinin Azərbaycandakı səfiri deyilsən. Sən Azərbaycan dövlətinin prezidentisən, güya. Ancaq prən prezident dövsən, sən kuklasın. Yiğid əskərlərimizin, qəhrəman zabitlərimizin, Azərbaycan övladlarının qanı bahasına alınan Qarabağ torpaqlarına Qarabağ sakinləri buraxılmır. Nədir, nədir? Minalar var. Necə olur sən gedirsən? Necə olur ATƏT-in deputatları gedir? Necə olur sənin qoyunların, sənin nəslin nəzabətin sürü ilə gedir? Kəlbəcəri gəzir, Kəlbəcərdə qoyun otarırlar. Nətər olur bu, Kəlbəcər sakinləri gedə bilmir. Eləcə də digər rayonlar. Şuşanı söküb təzdən tikirsən, Şuşalılar 30 ildə həsrət qalır burada. Çünki sənin dedin satmışdı onu. Niyə Şuşaları buraxmırsan, niyə Kəlbəcərlər Azərbaycanın ərazisinə buraxmırsan? Sənin qoyun sürülərin gedir, Kəlbəcər yaylağında istirahat edir. Niyə sən həftə 8 mən 9 gedə bilirsən, Qarabağlılar gedə bilmir? Saymaqla bitən dövrək, sən Azərbaycanı sevməmsən, Azərbaycanlı olmamsan, Azərbaycan vətəndaşını önə öyrədə başa düşməzsən. Sən bu xalqa düşmansan. Nəhət gələk Biləsuvara. Mənim doğma şəhərim. Anadan olduğum Biləsuvar şəhərində. Oradakı problemlərə. Bir neçə gün öncə, artıq 2 həftədən yuxarı olar, Biləsuvardan bir video etiraz aldım. Biləsuvar xəstəxanasından və birbaşa Biləsuvar xəstəxanasının direktorundan. Hansı ki, 8 il həbs yatıb və gəlib bu dəqiqə oturub Biləsuvar xəstəxanasının direktor vəzifəsində. Direktor vəzifəsi bildiyimə görə baş həkimdən də üstündür. Və orada istədiyi oyunları oynayır, istədiyi adama əlillik verdirir, istədiyi adama müalicəsini edir. Əgər pul verəcəksənsə, buyur, keç yuxarı. Başa. Yox, pulun yoxdursa, get öl acından, get xəstəliyinlə çırpış. Bundan video paylaşandan sonra, arsa bir həftə sonra bir yaxın adamdan mənə məlumat gəldi ki, Biləsuvar xəstəxanasında Ramin adında bir adam var. O xəbər göndərir ki, Ziya, imkanı varsa onu poz, o videonu sil, bu problemlərin hamısını həll edəcək. Buradan Ramin bəyə, Biləsuvarın icra hakimi Şabaniyyə, Faiq Qürbətova deyirəm ki, bizi susturmaqla iş açmır. Videoları sildirməklə iş keçmir. Problemləri həll edin. Problemi həll edin ki, bizə haqq səsimizi heç olmasa burada deyə bilir ki, Azərbaycanda olsun, türmələrdə, zindanlarda çürdərsiniz bizi. Problemləri həll edin ki, bizə şikayət gəlməsin. Bax, nə gözəl bir xarici dövlətdə yaşayırıq. Axı, niyə bizim vətəndaşlarımız belə bir dövlətdə yaşamasın, belə bir şəraitdə yaşamasın? Mənim cibimdə sosial sığortam var. Əgər hər hansı bir xəstəxanaya gedərəmsə, İran olsun, hər hansı bir xəstəliyə və yaxud da ki, yol qəzəsinə düşərəmsə, bütün xərcim Alman dövlətin üstündədir. Yəni, 1 manat, 1 euro, 1 sent mən xərcləməyəcəm. Niyə Azərbaycanda bu olmasın? Nəyə görə?
özdeki bu cür Alman keyfiyyətində olan müalicə üsulları ilə. Azərbaycanda məmurlar xəstələnən kimi qaçır gəlir Almanya, küllü miqdarda pul xərcləyir. Amma biz bu müalicələrdən, bu xəstəxanalardan pulsuz istifadə edə bilirik. Çünki Alman dövləti insana qiymət verir. Fərqi yoxdur hansı millətin nümayəndəsidir, hansı dövlətin vətəndaşıdır. Əgər burada onun sosial sığortası varsa, bütün müalicə xərcləri həmin sosial sığorta şirkətinin üstündədir. Axı, niyə Azərbaycanda bunlar olmasın? Dünən əlaqə saxladım yenə xəstəxana, Biləsuvar rayon xəstəxanası ilə. Yenə bütün problemlər yerində, yenə də xoşbəxt, nə idi onun familiyası? Baş direktor, Biləsuvar xəstəxanasının direktoru öz bildiyini eləyir. Şabaniyə Faiq Qürbətov, Mahir Quliyevin kadrlarını işləyir. Biləsuvarda konkret olaraq heç bir yenilik yoxdur. Qazilər işlə təmin olunmur. Şahid ailələri şəxsən birinin adını çəkəcəm. Biləsuvar rayon Zəhmətabad kəndindən olan Abdullayev Gündüz Çingizoğlu. Bu ailənin adını çəkəcəm mən. Çünki o ailə ilə mən Çingizlə, şəhid atası ilə yaxın dost olmuşuq Azərbaycanda olanda. Və diqqətimi çəkdi bu. Bunlardan soruşdurdum ki, sizə hər hansı bir dövlət qayğısı varmı? Çingiz evinin şəkillərini çəkdi, göndərdi, videolarını çəkdi, göndərdi ki, bax bu şəraitdə mən heç dövlətdən istədim, onlar gəlmədilər. Heç istəmirəm də. Mənim dağ boyda oğlum gedib, mən o zülümdən övlad böyütmüşdüm və bir qəpiklik də bizə yardım olunmur. Zəhmətabad kənd icra nümayəndəsi Nizami Qasımova əlaqə saxladım. Deyir, mən bacardığımı elədim. Yenidən Çingiz bəyə müraciət elədim ki, yardım olunub mu? Deyir, bizə heç bir yardım olunmayıb. Bir-birimizi aldada hara gedirik. Nizami bəy, sənin əmin nəvəsi də şəhid olub. Allah rəhmət eləsin, Allah bütün şəhidlərimizi rəhmət eləsin. Sən bilirsən ki, o kəndin ən kasıb təbəqəsinin biri də Çingiz Abdullayevdir. Və o da yeganə oğlunu itirdi, şəhid verdi, qurban verdi vətən uğrunda. Niyə onun problemlərini həll olunmur? Niyə ona bir iş tapılıb, onun işlə təmin eləmirsiniz? Budurmu sizin vətənpərvərliyiniz? O adamın bircə oğlu vardı, onu da qurban verdi vətən uğrunda. Çoxmudur, əziyyət midir ki, onun bir problemlərini həll eləyəsiniz? Nəsə, Azərbaycanda olan problemləri saymaqla bitəndir. Ancaq bacardığımız qədər, son nəfəsimizə qədər bunları işıqlandıracaq. İlham Əliyev, düş Putinin qucağından. Düş Putinin qucağından Azərbaycan vətəndaşlarına bax. Azərbaycan vətəndaşlarının problemləri ilə maraqlan. Bax, nə qədər Azərbaycan vətəndaşlarını aşağılayacaqsan, biz də səni aşağılayacaq. Tənqid edəcəyik, yeri gələndə təhqir edəcəyik. Çünki biz bu vətəni övladlarıyıq. Şəhid olan hər bir Azərbaycan vətəndaşı bizim evimizin nümayəndəsidir. Ona görə İlham Əliyev, ya get rədd ol, istifa ver, ya Azərbaycan problemlərinə həll elə, problemlərinə məşğul ol. Bu qədər.